Əziz dostlar, 2024-ün belə bir gözəl Hyundai Elantra Sel 2 motor, SE2 motor. Gördüyünüz kimi maşın ön hissəsində heç bir zədəsi yoxdur. Maşın 22 min dirhəm start qiymətdir. Maşın 54.500 yürüyüşü var. Gördüyünüz kimi maşın zədəsi sol hissəsindədir. Maşına lazımdır arxa sağ qapı, qabaq qapı təmirə yararlıdır. Gördüyünüz kimi maşının belə bir arxasında da gördüyünüz kimi heç bir zədəsi yoxdur. Maşının sol hissəsində də gördüyünüz kimi zədəsi yoxdur. Maşında kör nöqtənin sensoru, gördüyünüz kimi belə bir parça salonu, gördüyünüz kimi maşının gördüyünüz kimi belə bir salon, LED pribor, monitor, belə bir arxa oturacaqları var maşında. Kimə maraqlıdırsa dostlar bizimlə əlaqə saxlasın. Maşını çox gözəl qiymətə əldə etmək olar. Zəhlənizi gözləyirik dostlar.